Həsən bəy Zərdabi küçəsi ilə Heydər Hüseynov küçəsinin kəsişməsində mübahisəli vəziyyətin aradan qaldırılması, növbəli hərəkətin təşkil edilməsi və piyadaların qeyd olunan küçələrdə təhlükəsiz şəkildə hərəkətin təmin edilməsi məqsədi ilə yeni layihə icra olunur. Daha öncədən Heydər Hüseynov küçəsindən 20 yanvar metrosu istiqamətində hərəkət olmadığından, sürücülər Heydər Hüseynov küçəsindən gəlib, sağa dönərək Məmməd Şərif Həmidov küçəsini keçdikdən sonra geriyə dönmək məcburiyyətində qalırdılar. Sözü gedən trayektoriya uzun məsafə qət etmələrinə və əlavə vaxt itkisinə səbəb olurdu. Bundan əlavə, həmin ərazidə piyada keçidi olmadığından piyadaların təhlükəsizliyi təmin olunmurdu. Layihəyə əsasən sözü gedən kəşfiyyəyə işıqforlar quraşdırılır. Bundan əlavə, Heydər Hüseynov küçəsindən 20 yanvar metrosu istiqamətində hərəkət təmin edilir. Rəqəmsal əkiz simulyasiyasından istifadə edilərək hazırlanmış təklif layihəsində nəzərdə tutulan yeniliklər icra ediləcək. Piyada və nəqliyyat vasitələrinin hərəkət təhlükəsizliyi təmin olunur. Eləcə də piyadaların mobillik ehtiyacları qarşılanır.